Bir daha sabahınız xeyir olsun. Artıq ikinci saatimizə keçid almışıq və qonağımız var studiyamızda. Təbii ki, ilk saatimizdə qeyd etmişdim. Qonağımız Zaqatala rayonundandır. Zaqatala rayon Zərif Əliyev adına liseyin tarix müəllimi Könül Əliyeva. Xoş gəlmişsiniz Könül xanım. Çox sağ olun. Şagirdlərin, abituriyentlərin göstərdiyi nəticələrlə bağlı bizə məlumat verərsiniz. Doğrudan da sevindirici haldır. Məhz Zaqatala Azərbaycanın ən gözəl dil və güşələrindən birisidir. Belə ki, Zaqatala rayonunda bütün sahələrlə yanaşı təhsil sahəsi də inkişaf etmiş, öz sözünü demiş, gözəl mütəxəssislər yetişmişdi. Bu il Zaqatala üçün daha önəmli bir il oldu. Siz vurğuladığınız kimi 700 bal toplayan şagirdimiz, abituriyentimiz var. Məhz bunlardan birisi məhz Zaqatala rayonundadır. Bu bizim üçün doğrudan da sevindirici bir haldır. Məhz Zaqatala təhsili üçün sevindiricidir. Və eyni zamanda tək 700 balla yanaşı Zaqatalada 600 bal toplayan, hardasa 15 şagirddən çox 600 bal toplamışdı. Və 50 nəfərdən çox da 500 bal toplamışdı. Bilirik ki, Zaqatala rayonu təhsildən geri qalan bir rayon deyil. Həm şagird baxımından, yəni qızlı oğlanlı Zaqatala təhsilə çox böyük önəm verilir. Məsələ işlədim, Zərifə Əliyevadan liseyi misal göstərsəm, bilirik ki, liseyə son 6 ildə fəaliyyət göstərir. 15 nəfərlə bu il ili sona vurmuşdu. Bu 15 nəfərdən 3 nəfəri qəbul olunmamışdır. Digər 12 nəfəri isə ali məktəblərə daxil olmuşdu. Hətta bizim üçün sevindirici haldır ki, Zaqatala rayonunda ikinci 685 bal toplayan abituriyentimiz də liseyin payına düşür. Bəs buraxılış imtahanlarındakı nəticələr necə? Rayonda ümumi vəziyyət necədir? Buraxılış imtahanları da yəni digərki illərə nisbətən bu il daha da müsbətdir. Çünki günü-gündən Azərbaycanın inkişaf eləməsi, onun dünya dövlətləri əsasən tanınması təhsilinə də təsir göstərir və o cümlədən ucqarda yaşamağımıza baxmayaraq, məhz bugün bizdə də bu daha da müsbət hal kimi qiymətləndirmək olar. Yenə də mən ümumi götürsəm, bu ildə yüksək 2 alan şagird, yəni açıqlama verildi əgər baxdısa Təhsil Nazirliyi tərəfindən, TQTK tərəfindən, Tələbə Qəbul Dövlət Komissiyası tərəfindən. Oradan çox sevindici haldır ki, Zaqatalanın adı 2 alan şagirdlərdən daha çox 2 alanlar siyasında Zaqatalanın adı yox idi. Ümumiyyətlə, bəs attestat almayan tələbələr varmı? Yəni, attestat almayan tələbələr bildiyim qədər yoxdur. Kəndlərdə necədir vəziyyət? Elə çox sevindirici haldır ki, bizim 700 bal topladığımız qız da elə məhz Zaqatalanın ən uzaq kəndlərindən birisi Əliyabad kəndindəndir. Məncə təhsil sərhəd tanımır. Bizim rayonumuzda onun fərqi yoxdur. Yəni, həm kəndi olsun, həm şəhər olsun. Müəllim potensialı, məktəblərimizə güclü müəllim potensialı vardır və eyni zamanda müəllimlərimiz öz fənlərini, şagirdlərinə lazımi səviyyədə sevdirə bilir və bütün bunun da nəticəsində şagirdlərimiz yaxşı nəticələr göstərə bilir. Çünki biz belə götürəndə yalnız təhsildə ali məktəblərə daxil olmaqla yox, ümumiyyətcə, bütün digər intellektual verilişlər olsun, yarışmalar olsun, hər bir sahədə bizim şagirdlərimiz fəaldır və lazımi səviyyəyə qədər öz səslərini deyərək, məsələn, olimpiyada ilk dəfə bu səviyyədə keçirilirdi və 3 yer, mən inanıram ki, gələcəkdə bunun sayı daha da çox olacaqdır və digər yarışmalarda, digər oyunlarda fəaldırlar və hər bir sahədə Zaqatala üçün uğur gətirə bilirlər. Zaqatalada medalların sayı haqqında da soruşmaq istərdim. Bu il neçə medal, belə deyim ki, şagirdlər tərəfindən əldə olunub? Olimpiyada üzrə 3 medalımız oldu hər yer üzrə. Məktəbi isə 2 şagird qızıl medalla bitirdi. Çünki bu qızıl medal, məncə, bu son illərin qərarı olduğu üçün ələ şagirdlərimizdə o yeni əhvaruhiyyə yeni yaranıbdır. Yəni, şəxsən özüm üçün maraqlı olan bir məsələ var. Məsələn, Şəkidə şagirdlər, tələbə olmaq istəyənlərin əksəriyyəti həkimlik sahəsinə üstünlük verir. Hansı ki, baxmayaraq ki, Şəkidə həkimlik sarıdan da çətinliklər var, xəstəxanalarda həkim çatışmazlığı var. Zaqatalada necə? Müşahidə aparmışsınızmı elə özünüz üçün ki, hansı sahəyə daha çox üstünlük verir həmin şagirdlər? Məncə, bu mənim şəxsi fikrim ola bilər. Düzdür, həkimlik, hüquqşünaslıq belə biz özümüzdə oxuduğumuz dövrdən də maraq olan bir sahə idi. Amma mən indi elə fikirləşdim ki, daha çox iqtisadiyyat elmlərinə maraq daha çoxdur. İl bə il birinci sinifə qəbul olanların sayında azalma müşahidə olunur və daha çox oğlanların sayı artır. Düzdür. Bu sizdə də müşahidə olunurmu?
Bəli, bəlkə də bir maraqlı bir şey hal deyəcəm. Qızım ikinci sinifə keçir artıq. 7 qız var, 18 oğlan var siniflərində. Bariz nümunə. Yəni, real nümunəsi budur. Doğrudan da bu artımı, bunu 100% mən də müşahidə eləmişəm. Doğrudan da bu belədir ki, bugün məktəbdə oğlan uşaqlarının sayı çoxalır. Düzdür, bu da başqa bir problemdir. Yəni, biraz təhsildən kənar olsa da, yəni, biraz müəyyən qədər problemdir. Artıq, belə deyim ki, 2015-ci ilin uğurları haqqında danışdıq, amma qarşıda növbəti il gəlir. Bununla bağlı hansısa yenilik var, xüsusilə uşaqların kurikulum sistemində çətinliyi olur. Sizcə bu sistemdə hər hansı belə yüngülləşdirici tədbirlər olacaqmı, yoxsa artıq uşaqlar alışıb? Kurikulum sistemi doğrudan da düzgün mənimsəyib, qavrayıb. Şagirdlərə çatdıra bilirsənizə çox gözəl sistemdir. Şagirdlərə yüksək dərəcədə fikirləş, düşüncə qabiliyyəti formalaşdırır. Belə ki, onların gələcəkdə öz sərbəst ideyalarını, fikirlərini həyata keçirməyə köməklik yaradır. Kurikulum sistemində bəzən müəllimlər biraz müəyyən qədər səhv anlayırlar və bu təhsil sistemini düzgün məktəbə tədris edə bilmirlər. Lakin tam əksinə, kurikulum sistemi şagirdlərə lazımi səviyyədə biliklə yanaşıb, bacarıqlar da formalaşdırır. Bugün bizim məktəbimizdə, liseyimizdə də bu belə bir problem deyil. Çünki bizdə tez-tez açıq dərslər keçirir. İstənilən vaxtı hər bir kəs, ya maarif şöbəsindən, ya digər valideyn də olsa, digər məktəb müəllimləri də olsa gəlib bu dərslərdə otura bilər. Eyni zamanda çox gözəl haldır ki, mən özüm də məhz Şəki məktəbi, Şəki şəhər 5 salı məktəbdə Nərmin Musayeva ilə tez-tez açıq dərslərim keçirilibdir. Yəni, bu artıq sonuncu yox. Mən inanıram ki, biz hər il bu layihəni həyata keçirəcək. Qardaşlaşmış formada, yəni biz həmin məktəbi öz məktəbimizə dəvət edəcək. Müəyyən həmin açıq dərsləri biz çalışırıq ki, hər hansı bir Azərbaycan xalqının tarixində baş verən hüzün günü olsun, əlamətlər bir gün olsun, həmin gün münasibətlə açıq dərs keçiririk. Doğrudan da bu çox gözəl bir nəticə verir. Digər məktəb və bizim məktəb şagirdləri bir-birindən canlı görüş həyata keçirirlər. Yəni biz bunu Skype vasitəsilə həyata keçiririk. Amma burada bir məsələ də var, Könül xanım. Siz ali təhsil müəssisəsini bitirmişsiniz, özünüz müəllimsiniz, ancaq kurikulum sistemi həqiqətən də çox çətindir bəzi valideynlər üçün xüsusilə də. Yəni, o uşaqlara xüsusi nəzarət lazımdır ki, ondan başa düşsün. Çünki elə bir tapşırıqlar olur ki, həqiqətən də onu anlamaqda elə valideynlər özləri çətinlik çəkirlər. Məsələn, mənim qonşularımdan dəfələrlə bizə müraciət olunub ki, biz buna köməklik eləyə bilmirik, siz kömək eləyin bu uşağa ki, bu misal necə həll olunmalıdır. Yəni, bu cür məqamlar da var. Sizcə, yəni bu istiqamətdə hər hansı bir tədbirin atılması, ya əlavə dərs saatımı deyim həmin uşaqlar üçün? Çünki hər kəsin qavrama qabiliyyəti də, hər uşağın qavrama qabiliyyəti də eyni dərəcədə olmur. Bilirsiniz, kurikulum sistemində ən çətinlik çətdiyimiz biraz valideynlərdir. Çünki valideynlər istəsilməz, biz deyək ki, yəni 90 ildən çox sovet təhsilin təsiri altında qalmışıq. Yəni, yeni təlim metodları biz valideynlərimiz üçün təsirindən olubdur. Yəni, amma müəyyən qədər çətinlik çətdiyimiz valideynlərdir. Biz daha çox çalışırıq ki, müəllim valideynlərlə sıx təmasda quraq. Çünki məktəbdə müəllimsə, evdə valideyn onunla məşğul olur. Daha çox valideynə bu haqda məlumat vermək lazımdır. Şagirdi onsuz da müəyyən qədər biz yükləmirik. Ev tapşırığı verilir. Bəzən deyirlər ki, kurikulum sistemində ev tapşırığı verilmir. Xeyr, kurikulum sistemində şagirdlərə ev tapşırığı da verilir. Sadəcə bəzi mövzular var ki, onlar sırf bilik yox, yaradıcılıq, axtarış, müəyyən saytlar var ki, yəni biz bugün sosial alətlərdən danışırıqsa, şagirdlərə də hər hansı bir bilmədiyimiz və yaxud da özümüzün araşdırmadığımız mənbəni şagirdə verə bilməli, buna bizim ixtiyarımız çatmır. Müəllim tərəfindən... Yəni, ən azından o başa düşülən şəkildə izah edilməlidir ki, uşaq özü nəyisə dərk eləyə bilsin oradan. Bəzən şagirdlərdə belə bir şey əmələ gəlir ki, siz mənim müəllimə 4-cü səviyyə qoyursa, amma mənim valideynim bunun nə olduğunu başa düşmür. Ona görə birinci lazımlıqla valideynlərlə bu əlaqənin təması qurub, onlara bu təlim metodunun, mən çox istərdim ki, sırf elə bir
yaradılardı ki, o şahi valideynlər özləri bu haqda kiçicik məlumatı olsun və sonda onlar evdə çətini çəkməsinlər. Amma şagirdlərimiz artıq birinci sinifdən gəldiyi üçün çox gözəl ki, bəli, çox gözəl. Düzdür, bəzən səsküy olur deyirlər, bu nədir? Bu doğrudan da iş gözəl səsküy deyirik biz buna. Biz bir məsələyə də toxunmaq istədim. Artıq biz sona yaxınlaşırıq və istəyirəm ki, qaranlıq qalan məqamı olmasın. Xüsusilə dərsliklərlə bağlı. Dərsliklərdə müəyyən səhvlər var. Düzdür, bu sizin sahəniz deyil. Və tez-tezdə dəyişikliklər olur dərsliklərdə. Sizcə, dərsliklərin vaxtaşırı dəyişməsi uşaqlara nə dərəcədə öz təsirini göstərir? Bu bizi biraz müəyyən qədər yaralı yerimizdə, dərsliklərdə problemlərimiz var. Düzdür, mən özüm də çox çətinlik çəkirəm tarix fənni olduğu üçün. Hər il keçdiyi mənbələrdə dəyişiklik olanda. Və elektron dərs müsabiqəsi haqqında istərdim məlumat verəsiniz. Olar. Deməli, biz ümumiyyətcə özüm və şəxsən öz ətrafımda olan müəllimlər çalışıram ki, hər hansı bir müsabiqə olarsa uzaqda, ucqarda yaşamağımıza baxmayaraq, bu müsabiqələrdən biz kənar qalmamışıq. Çox sevindici haldır ki, özüm də çox sevinirəm ki, qoşulduğum hər hansı bir müsabiqədə qalib və fərqlənən olaraq ayrılmışam. Yəni, hər bir müsabiqədə qalib gəlmişəm və sırf keçən il elektron dərs müsabiqəsində Respublika üzrə ikinci yerə tutmuşam və ondan əvvəlki fərqlənənlər sırasına daxil olmuşdum. Eyni zamanda elektron lövhə müsabiqəsi üzrə də fərqlənənlər sırasında olmuşam və bu il öz şagirdimlə qoşulduğum bugünün qənaəti sabahın təminatıdır müsabiqəsində. Doğrudan sevindici haldır ki, o qədər Respublika üzrə birinci yerə çıxdım və bizim hazırladığımız video hər kəsin qabağında nümayiş olundu. Mən müəllimlərə demək istəyirdim ki, yəni belə müsabiqələrdən qaçmasın. Doğrudan belə müsabiqələr bizə çox şey öyrədir. Dostluq ən azı müəllimlə əməkdaşlıq. Təbii ki, əgər siz müəllim sizə yenə də öz üzərinizdə işləməlisiniz. Əsas odur ki, sübuta yetirə bilirik ki, biz ucqarda yaşasaq da, ucqar müəllimi olsaq da sözümüzü deməyə və bütün müsabiqələrdə qalib gəlməyə imkanımız var. Təbii ki, çox sağ olun ətraflı məlumatınıza görə. Dərsliklərdə, eləcə də digər sahələrdə olan məsələlərə toxunduq və mən prodüserim Orxan Cəfərovdan xüsusilə xahiş eləmək istəyirdim ki, dərsliklərlə bağlı bizə mütəxəssis dəvət etsin və biz dərsliklərlə bağlı müzakirələr aparaq. Onsuz da 2x2=4 eləyir. Yəni, bunu hər il dəyişməyin uşaqlara nə xeyri var? Xüsusilə bu məsələni öyrənmək istəyirəm. Bizim isə qonaq bölümümüz başa çatdı. Günə doğru proqramı isə qaldığı yerdən davam edir.